Hamıya salamlar. Bu gün Zevs tələsir. Çünki real biznesdə endirimlər başladı, dostlar. Onsuz hamı deyir ki, ətraflı video gəlsin, ətraflı video. Hə, bu da sizə ətraflı video. Açığı belə deyim, video çəkməyəcəkdim. İstədim ki, tez bazar bir dənə bina alalım, qoyum şəhərə. Hə, prosta belə bir qərara gəldim ki, az deyil, mənim 20 mindən çox referalım var. Təsəvvür edin, göstərəcəm hamısını. Nəsə gəlin ekranı açaq tez. Gördüyünüz kimi qaqanızın şəhəridir. Amma gəlin düzün deyək də, yəni çox səliqəli yığmamışam. Buna bax bir dənə. Düzdür, bunların yerini dəyişəcəm bəzilərinin. Balansında gördüyünüz kimi 1066 dollar var. Hər dəqiqə təsəvvür edin ki, heç binalardan gəlirimi toplamasam da balansım artır. İndi baxaq kim artacaq. 1060. Ha, gördünüz, 1 dollar da əlavə oldu, 1067. Çünki nəyə görə? Gəlin sizə deyim. Baxın referalım, gör nə qədər referalım var. Yəni tərəfdaşım, izləyicilərim yəni. 22.662 nəfər qeydiyyat keçibdi. Ümumi gəlirim referallardan 10%, 16.493 dollar. İndi isə gəldik ən əsas məsələyə. Gördüyünüz kimi endirimlər başlayıbdı və tələsmək lazımdır. 3 dənə yeni bina əlavə olunub. Üçü də bir-birindən gözəldir, yəni açığı deyim sizə. Əsas da mənim bu xoşuma gəlir. Baxın, üstündə vertolyot var. İndi alacağıq bundan. Bir də ki, bütün binalara 20% endirimdir. Bütün binaların qiymətinə. Bir də onu deyim, ən əsas tema. Deməli, 2 dənə bina alana bir dənə də hədiyyə olunur. Yəni 2 üstəgəl 1 kampaniyasıdır. Gəlin faydalanaq. Deməli, bir də bu arada indi fikir verdim. 1086 dollar oldu balansım. Gəlin bir dənə update eləyək, baxım görüm. Tərəfdaşlardan gəlir yoxsa yox? 1092. Hər dəqiqə pul gəlir tərəfdə. Çünki dostlar, az deyil, 20 min tərəfdaşım var. Deməli, nə edək? Gəlin şəhərə keçək. Ha, bu arada baxın, bu gün girdim, başı dəli oldum. Ticarət. Yaxında bazar açılacaq. Bir də yazılıb tezliklə. Burada alış-satış olacaq. Yəni ki, aldığımız binaları baha sata biləcəyik. Belə deyim də, elə market yığışılacaq məncə böyük ehtimal Mobox-dakı. Mobox-da mən 4 illik pul qazanırım. 4 ildir yoxsa 5 il, dəqiq bilmirəm. Onu bilirəm ki, 3 ildən yuxarıdır. Orada da belə idi. Market var idi, hamı alırdı. Mən də oradan alırdım. Sonra elə oldu ki, ticarət əlavə elədilər və hamı başladı. Adam var idi Mobox-da. 200 dollar, 300 dollara Mobox almışdı elə bil. Satırdı 2000, 3000 dollara. Nəsə də mən bilirəm temanı, yəni bilirəm ki, elə olacaq. Çünki hamısında elə olur. Bütün kripto oyunlarda. Elektron ticarətdə yəni siz götürüb satasınız burada binalarınızı və alış-satış eləyə bilərsiniz. Elə bir şey, al-ver, çat olacaq. İnsanlar bir-biri arasında nəsə də var, mən tələsirəm açıq. Özünüz bilərsiniz. Nə hiss eləyin. Deməli, baxın. Gündəlik bonus. Gəlin gündəlik bonusumuzu götürək. Mən heç maraqlı deyil, bir qəpik bilədir. Yəni apar tulla. Nəsə. Keçirik şəhərə. 1092 dollar. İndi çıxarış eləyəcəm gözünüzün qabağında Emona. Düzdür, mən Emona çıxarış eləmirəm. Mən kriptovalyuta çıxarış edirəm əsas. Amma sizin üçün Emona çıxarış eləyəcəm. Sadəcə olaraq gəlin bir dənə gəlirlər toplayaq. Mən yaxınlaşdım belə. Görsənər deyən kamerada. Məsələn, belə 195 dollar. Bundan toplamamışdım. Bu arada fikir veribsiz, binaların bəzilərinin dizaynı dəyişib, çox səviyyə olubdu. O birisi bina çox rəhsiz idi. Mənə də ləzzət eləmirdi. Girdim, baxdım ki, yenilənibdi. Bunlardan da bayaq toplamışdım. Bəzilərindən. Bax, bundan çoxdan da toplamıram. 295 dollar yığılıb. И всё. Bunlardan ucu toplamışam. Hə, bir də bundan toplamamışdım. Vəssalam. Deməli, 2661 dollarım oldu. Bomba kimi qaqaş. İndi çıxarış eləyəcəyik. Gəlin ровно 1500 dollar çıxardaq M10-dan. Deməli, çıxarış məbləği 1500 dollar. Cüzdan nömrəsi 050. Mən öz nömrəmi əlavə edirəm. Gizlədəcəm, indi görməyəsiniz. Çünki tak qataraq zəng eləyirlər. Deməli, çıxarmaq. Всё. Çıxarış sorğusu yaradıldı M10. 1500 dollar. 29 də. Yarım saat, dostlar, ərzində gəlir. Çox vaxt vahşi ümumiyyətlə tez gəlir. Yəni bir də görürsünüz ki, bir dəqiqəyə gəlir. İndi gözləyək və videonu davam eləyərik. Gəlin M10-da balansımıza bir dənə baxaq. Amma çoxdan girmirəm bir M10-a. Parolum nə idi? Hə. Hələ ki 24 manat var balansda, gördüyünüz kimi. İndi birazdan gələn kimi göstərəcəm sizə. Hələ ki gözləyirəm. Gəldi. Özüm qoşmuşam ola videonu. Hə, всё. Deməli, baxın dostlar. Deməli, M10. 80. Hə, всё, bomba kimi. Nə qədər gəldi? Deməli, baxırıq. 2550 manat. Düz eləyir ala, gözləyirəm hələ. 1500 dollar. 1500 dollar 1.70. Hə, 2550 manat. Bomba kimi, dostlar. Yəqin ki, görməyənlərə yəni yenə göstərim. O boş-boş yazırlar. Qaqa, qazanmaq olur, qaqa, nəm sıçmaq olur. Çıxarış təxmini 7-8 dəqiqəyə gəldi. Çox vaxt ümumiyyətlə çox sürətli olur. Məsələn, 1 dəqiqəyə 30 saniyə. Nəsə, söhbət burasında deyil. Balansımda gördüyünüz kimi 1242 dollar ucu var. Çünki tərəfdaşlarım çoxdur. Təsəvvür edin ki, indi bu videodan sonra nə qədər tərəfdaşım olacaq. Nəsə, keçirik marketə. Deməli, keçdik marketə. Və bugünkü məqsədim budur ki, 250 dollarlıq binadan 2 dənə alım ki, biri də hədiyyə olunsun. Yəni 500 dollar mənə pul lazımdır. Balansımda da şükür Allaha var. Ətraflı. 250 dollarlıq bina aylıq 162 dollar verəcək, günlük isə 5 dollar 43 sent. O demək ki, 2 aya mən öz pulumu çıxardacağam, amma elə deyirək, 2 ay deyirək, gəlin sizə başlayam nəyə görə. Çünki mən 2 dənəsini alsam, biri hədiyyədir, düzdür? O demək ki, mən bir ay öz pulumu çıxardıram, sonra isə ömrü boyu ancaq plusa gəlirəm. Nəsə, get tez bazar alım. Deməli, bir dənəsini aldıq. Bir dənə də. Qəşəng. Bu nədir la? Promobile Pol 2-də bu. Təbriklər, təbriklər özdə. Təbrik edirik. Bir dənə hə, əla təşəkkürlər. Gəl baxaq əlavə olundu yoxsa. O bomba kimi gördüyünüz kimi 3 dənə. Ki kameramı belə düzəldim. Görsənsin hər şey. Görsənir indi. Vəsə. Gördüyünüz kimi 3 dənə bu binadan var, amma gəlin bu 3 dənə binanın bax qoyaq qırağa ki, birisi ki mən səliqəyə fikir verəm. Çünki şəhər gərək səliqəli olsun. Deməli. Ha, gözlə. Nəysə, hə. Oy canavar, bomba kimi də. Heyf ki vertolyot fırlanmır üstünə. Yəqin gələcəkdə indi vertolyot uçub eləyəcək yəni. Deməli, gəl bunu da belə eləyək. Bunu qoyaq bura. Əla. Şəhərimizi tikdik dostlar. Hal-hazırda ustalarımız şəhərdə işləyir və bizə gəlir. Yaxşı, özü gizliyə qoyma. Deməli, belə bombadır. Biraz da düzəliş eləyərəm. Hardasa. Nəsə sonra ucu yığacam öz şəhərimi. Nəsə qısa konkret dostlar, 794 dollar balansımızda pul qaldı. Və mən istəyirəm ki, bu bina mənə elə istələdi. Bir dənəsini isə alım qoyum şəhərə. Deməli aldım. Görsər ha ekran sən Allah. Gəl görsər, gəl belə eləyim şəhəri. Deməli bir dənə də bax binadan bax qoyaq bax bura. Əla. Yəni heyflər olsun ki, şəhərimiz balacadır, yəni videoda. Yəni az xanalarım qalıb ki, kvadratım. Yəni belə deyim, torpaq sahəm az qalıb. Yəqin ki, gələcəkdə də əlavə eləyəcəklər. Moboxlara belə idi ümumiyyətlə. Birinci balaca sahə idi. Məsələn, Chiners'da da elə idi. 8-in 8-ə idi, nə idi? Sonra getdikcə pulla böyüdürdüm. İndi yəqin ki, böyüdəcəklər ya da nə bilim, nəsə çıxacaq yeni bir şey. Mən yenə dolduracam şəhərimi. İndi isə gəlin balansı artırmağı göstərim. Yəni nəyə göstərəm, mənə çatmır yəni. Burada nə var ya balans artırmağa? Tutam ki, məsələn, 100 dollar balansı var artırırsan. Hə yazdım bunu. Kriptovalyuta ilə ödəyirsən, ya nə bilim Sberlə ödəyirsən falan, ya da MON-la ödəyirsən, düzdür? MON-u seçdim. Hə doldura bastın. Hə burada çıxan nömrəyə, yəni göndərsən 170 manat eləyirdi, düzdür? Göndərsən 170 manatı, qəbzdə yüklüb ödəniş təsdiqinə bastın. Vəssalam da la. Bu nə sualdır ki, Allah videolarımda yazırlar ki, balansı necə artırım? Allah sən qaqaş balansı artıra bilmirsən. Sən ümumiyyətlə heç nə bilim evdən çölə çıxma da. Kripto oyunlar ümumiyyətlə çox populyarlaşıb dostlar. Gəlin sizə başa salım. Gördüyünüz kimi burada sağda hər dəqiqə görürsüz minalar satılır. Mən hal-hazırda məqsədim nədir? Mən burada ticarətin aktivləşməyini gözləyirəm. İndi yaxında ticarət çıxsa burada partlayış olacaq. Belə deyim sizə. Planım nədir? Daha doğrusu kim istəyirsə strategiya verim, gəlin deyim sizə. Nə qədər çoxlu binalar alsaz özünüzə, yəni yığırsınız ki, öz şəhərinizə. Elektron ticarət yəni belə deyim də buna marketplace deyirlər. Marketplace açılan kimi bax bu ticarət. Açılan kimi partlayış olacaq. Niyə gəlin sizə başa salım. Bütün kripto oyunlarda belədir. Mən o vaxt Mobox gec girmişdim. Sonra Chinersə vaxtında girmişdim açığı. Nəsə, bəzi oyunlar var ki, harda ki siz marketdən alırsınız belə toplursunuz özünüzə, məsələn binaları falan ya da nə bilim heyvanlar, meyvanlar. Hə sonra marketplace çıxan kimi, yəni ticarət, başlayırsınız insanlar arasında boş alış-veriş eləməyə. Və sizə inandırım ki, Mobox-da mən dediyim kimi də orada bir dənə Momo var. Momo adları belə girdi. Momo məsələn, hə. Mən 50 dollar almışdım, satmışdım onu 300 dollara. Amma ağlım olsaydı mən o vaxtlarda 50 dollarlıq yox, lap 100 dollarlıq, nə bilim, 100 dənə alardım. Başa düşdünüz? Və satıb hamısının pulumu çıxardardım. Yəni artıqlaması ilə. Nəysə belə başa sala bilməyəcəm. İndi ticarət çıxan kimi marketplace özü başa düşəsiniz nə demək istirdim. Və orada görəsiniz ki, qardaşım binaları itələyir cəmaata. Vəbşim. Öpürəm hamını, sağ olun, salamat qalın.